Uzun illərdən sonra Neftçi yenə Bərdəyə gəlmişdi və paytaxt klubunun bu şəhərə gəlişi böyük bayramla qarşılanmışdı. Qarşılaşmanın aşağı favorit olan Neftçi komandası ilk dəqiqələrdən təhlükəli hücumlar təşkil edib, elə oyunun əvvəlində hesabı açmağa cəhd göstərdi. 20-ci dəqiqədə Rəşad Sadiqovun ötürməsindən sonra Branimir Subaşiç milli çempionatda növbəti 9-cu qolunu vurdu. Hesab açıldıqdan sonra da qonaqlar hücumlarını davam etdirdi. Rəşad Sadıqovun ötürməsindən sonra Branimir Subaşiçin zərbəsi dəqiq olmadı. 25-ci dəqiqədə isə Sadiqovun başladığı növbəti hücumu Branimir Subaşiç davam etdirdi və Serb futbolçuya qarşı çobutluq edildi. Hakim penalti zərbəsini təyin etdi. Zərər çəkən özü zərbəni dəqiq yerinə yetirdi, özünün və komandasının ikinci qolunu vurdu. 38-ci dəqiqədə Neftçinin hücumçusu xettrik etməyə yaxın oldu, lakin ABM Bərdənin qapıçısı qola imkan vermədi. İlk yarı 2-0 Neftçinin xeyrinə başa çatdı, ikincisi də eyni ssenari ilə davam etdi. Neftçi komandasında sanki hamı Branimir Subaşiçin qol hesabını artırmağına cəhd göstərirdi, lakin Serb futbolçu bir neçə əlverişli imkanı boşa verdi. İkinci yarıda çoxsaylı hücumlardan sonra Neftçi nəhayət topu qapıdan keçirdi. Adamyanın zərbəsi dəqiq olsa da, yan xətt hakiminin bayrağı havaya qalxdı. Beləliklə, Neftçi komandası səfərdə ABM Bərdəni 2-0 hesabı ilə məğlubiyyətə uğratdı.